dəfə firmamız iştirakçıların etrafları ilə yata qaldı. Kim deyə bilər ki, məsəl üçün, vəfa söz gəzdirməyib və yaxud da, nə bilim, əl-ırza söz gəzdirməyib? Mənim burada küzlü insanlar lazımdırsa, nə oradan istifadə edirəmsə, amma mənim real həyatda mənim küzlü insan lazımdır. Elnarə vəfanı idarəçi seçmək edin məqsədini açıqladı. Söz danışmırsan, sən söz deyildi ki, sən biz bir yerdə oturmuşuq, sənin üzvə demişik ki, sən idarəçi seçib başı oynasıcaq. Mən 6 aydır buradan, mən kimə istifadə edəsəm 6 ay burada qalmazdım ki. Bütün bunlar altının yarısında, fermamızda.